19 il bundan əvvəl dünyaya gələn iki azarkeş. Biri Qarabağ, digər isə Neftçi azarkeşi hazırda meydandadır və 19 ildən sonra onlar ikinci dəfə Neftçi Qarabağ komandasının Kubokun finalında qarşılaşmasına şahidlik edəcəklər. Bunlardan biri Qarabağın 1996-cı il təvəllüdlü futbolçusu Tahir Əliyev, digər isə Neftçinin 1996-cı il təvəllüdlü oyunçusu Fəhmin Murad Bəylidir. Amma bu da hələ son deyil. Bu da Türkiyə Futbol Liqasının son sürprizi deyil. Diqqətlər səmaya. Diqqətlər səmaya, hörmətli tamaşaçılar. Siz təyyarə gördünüz. İdarə edən Balakən Aviasiya Mərkəzinin rəisi birinci dərəcəli təyyarə ki, polkovnik leytinant Mahəddin Süleymanov. İkinci təlimatçı isə birinci dərəcəli təyyarə ki, Azad Abdullayevdir. Bu isə paraşütçü, paraşütdən tullanma üzrə idman ustası Rəsul Musayevdir ki, məhz o Kuboku meydana düşür, hörmətli tamaşaçılar. Kubok məhz ondadır və bir qədər əvvəl qeyd etdiyim o gənc futbolçular Tahir Əliyev və Fəhmin Murad Bəyli Kuboku məhz bu paraşütçüdən Rəsul Musayevdən təhvil alacaq, postamentin üstünə qoyacaq və ondan sonra möhtəşəm final maçına start veriləcək. Çox maraqlı layihədir. Həqiqətən də alqışlamaq lazımdır Peşəkar Futbol Liqasını. Bu cür ideyaya görə, bu cür təşkilatçılığa görə bravo həqiqətən də. Üzərində Azərbaycan bayrağı olan paraşüt hazırda səmadadır və meydana düşmək üzrədir. Düz mərkəzə düşür, hörmətli tamaşaçılar. Və Kubok da artıq arenada. Çox maraqlı, həqiqətən də ilk dəfədir ki, bu cür tədbir görürük biz Azərbaycan futbol adına. Buna görə də Peşəkar Futbol Liqası rəhbərliyinə təşəkkürümüzü bildiririk azarkeşlər üçün. Bizim üçün çox maraqlı sürpriz oldu həqiqətən də. Və inanırıq ki, bu gözəl görüntülərin sonunda çox maraqlı bir futbol maçı da izləyəcəyik. Kubok artıq Fəhmin Murad Bəyli və Tahir Əliyev dedi. Görürsünüz, Kuboku hər iki futbolçumuz dostcasına, elemancasına aparıb pasları yüzlərini qoyacaqlar. 19 il bundan əvvəl Qarabağ və Neftçi azarkeşinin ailəsində İki oğlan uşağının dünyaya göz açması və onların da daha sonrasında valideynləri